hər bir yerində, hər bir bölgəsində, hər bir belə deyək, ucuqar bir məmləketində belə bunun şahidi oluruq. Azərbaycan da bu gün mövcud olan iqtisadi inkişaf təbii olaraq Azərbaycanı ə, çox gözəl bir ə, iqtisadi mühit və biznes mühiti yaradılmasına çox böyük köməkli göstərmişdir. Ə, bunun sayəsində bizim bəylə dediyim kimi sənayikarlığ fəaliyyətimizi genişləndirməyimizlə, bir çox ən yeni innovasiyaları, ən yeni qabaqcıl texnologiyaların Azərbaycanına tətbiq edilməsi ilə və gələcəkdə ən yeni texno Azərbaycan brendlərinə, yenə xanım söylədiyi kimi, Made in Azerbaijan bir brendinin dünyada tanıtmaqla bir payımız var müəyyən qədər. Çünki bir çox sahələrdə, bir çox sahələrdə həm bu iş yerlərinin qurulması, inşası, bunun hazırlanması, təsərrüfat kommunikasiyaları. Nə zaman isə kadr hazırlığında da rol oynuyursunuz? Bəli, belə. Bizim şirkətimizin bunu fəxr eləyə bilərik ki, bizim şirkətimizin əməkdaşları, bizim belə deyək, bizim mündirdən çıxan, bizim şirkətimizdən çıxan əməkdaşlar hansı ki xaricdə bir çox yerlərdə, bir çox innovasiyalarla, innovativ treyninglərdə, seminarlarda iştirak etmiş və daim özümüzdə də müntəzəm olaraq seminarlar, treyninglər keçirərək bu bizim kadrlarımızın ə, hər bir ə, Azərbaycan təsərrüfatının hər bir sahəsində ə, özünə məxsus pay yeri olmasını görərək biz çox sevinirik. Və kadrlarımızda ən çox gənclərə önəm veririk. Azərbaycan gəncinin Sobah bütün dünya səviyyəsində ən necə digərlər layiqli layiqli bir yer tutmasına, bir mütəxəssis kimi yer tutmasında pay sahibi olmağa çalışırıq. Ən yeni texnologiyalar dünyadakı olan ən yeni texnologiyaları bu gün Azərbaycanda tətbiq olunmasına çalışmışıq. Bununla qürur duyuruq. Sual məndə buyurun ki, bu gün Azərbaycan iş adamı sözün əsl mənasında möasir biliklərlə yiyələnmiş, müasir texnologiyaları mütəmadi olaraq öz fəaliyyətində tətbiq edən, yeni yanaşmaları tətbiq edən iş adamlarıdır. Artıq ə, görülən işlər nəticəsində iş adamları ilə aparılan həm maarifləndirmə tədbirləri çərçivəsində, həm yəni müxtəlif formatlarda onlarla keçirən görüşlər nəticəsində biz bunun şahid oluruq ki, Azərbaycan iş adamı bu gün öz fəaliyyətlərini beynəlxalq standartlara uyğun qururlar və e, bu da əlbəttə onların həm istehsal etdiyi məhsulların, həm e, göstərdikləri xidmətlərin keyfiyyətindən xəbər verir. Və əlbəttə bu halda onlar e, deməli e, belə deyək, rəqabətə də davam gətirə bilərlər və öz məhsullarını ixrac edəyən zaman, yəni xarici bazarlarda e, öz layiqli yerlərini tuta bilərlər. Bununla bağlı İqtisadiyyat Nazirliyi e, müxtəlif e, e, deməli formatlarda tədbirlər həyata keçirir. Onların onlara treyninglərin keçirilməsi, onların sərkarlığlıq teşə bizlərinin dəstəklənməsi. Bilirsiniz ki, İqtisadiyyat Nazirliyi nəzdində Sahibkarlar Köməkli Fondu var. Sahibkarlar Köməkli Fondu iş adamları ilə mütəmadi görüşlər keçirir. Onlara biznes planlarının hazırlanmasında, nümunə biznes planlar təqdim edirlər. Maliyyələşmə sahəsində dövlətin güclü kreditlərinin yerləşdirilməsindən bağlı. Eyni zamanda İqtisadiyyat Nazirliyi nəzdində Bakı Biznes Tədris Mərkəzi var ki, mütəmadi olaraq sahibkarlara müxtəlif mövzularda beynəlxalq əmək təşkilatının tələblərinə uyğun treyninglər keçirlər, konsaltin xidmətləri göstərirlər. Beynəlxalq təcrübədə tətbiq olunan standartlar, mexanizm, iqtisadi mexanizmlərdən istifadə olunur. Biznes inkubatorlar yaradılmışdır. Və bu biznes inkubatorlar vasitəsilə gənc sahibkarlar, belə deyək, təşəbbüskər gənclərə təlimlər keçirir. Onların gələcəkdə peşəkar iş adamları kimi formalaşması istiqamətində onları onlar həmin öv məərkəzlərində öyrədilir. Onlara şəraitlər yaradılır. Eyni zamanda onların xarici əlaqələrinin xarici əlaqələrinin qurulmasında, onların xarici partnyorlarla münasibətlərinin formalaşmasında müxtəlif biznes forumlar keçirilir ölkə xaricində, ölkə daxilində. Və bütün bu işlər bayaq qeyd etdiyim Azərbaycan iş adamının müasir e, e, belədiya peşəkar iş adamları üçün formalaşmasında çox böyük e, deməli əhəmiyyət daşıyır. Əlbəttə bayaq və burada qeyd olundu ixracla bağlı məsələlər. Bütün bu görülən işlər nəticəsində 2017-ci ilin 1-ci rübində qeyri neft ixracı 8.16% artmışdır. Bu statistik göstərici ə, ə, yəni ə, onu deməyə əsas verir ki, bu görülən işlər artıq öz bəhrəsini verir. İxrac olunan məhsullarımız xarici ə, bazarlarda artıq ə, tanınır. Və əlbəttə bu istiqamətdə ə, təşviqat istiqamətində, təbliğat istiqamətində kompleks tədbirlər həyata keçirilir. Fəaliyyəti dayandırmadan, dayandırmadan, dayandırmadan əlbəttə bunu dayandırmmaq, yəni o zəncir pozulmamalıdır. Yəni o həmin o təchizat məsələləri, bilirsiniz ki, ixracat ixracatda təchizat məsələləri, davamlı təchizat məsələləri çox vacibdir. Keyfiyyət məsələləri çox vacibdir. Qablaşdırma, etiketləmə, bunlar ə, ən vacib məsələlərdir ki, buna da bizim sahibkarlarımız diqqət yetirməlidirlər ki, onların məhsulları rəqabətə davam gətirsin. Bu gün ixrac missiyaları təşkil olunur. Çin Xalq Respublikasına, Birləşmiş Ərəb Əmirliklərinə, Almaniyada ə, müxtəlif sərgilərdə bizim sahibkarlarımız iştirak edirlər, öz məhsullarını təqdim edirlər və artıq Azərbaycan məhsuluna maraq var. Çünki Azərbaycan məhsulu çox keyfiyyətlidir, dadlıdır. Bunun üçün Azərbaycanda iqlim şəraiti, mərləvərlik iqlim şəraiti mövcuddur. Torpaq quruluşu, əlbəttə bütün bunlar Azərbaycan məhsulunun üstünlük qabiliyyətini artırır və buna da xarici bazarlarda maraq artır. Və burada yetər ki iş adamlarımız e, biraz e, daha aktiv olsunlar, yaradılmış əlverişli mühitdən istifadə edərək öz fəaliyyətlərini genişləndirsinlər, e, öz imkanlarını genişləndirsinlər və ə dövlət qurumları da daim onların yanındadır. Daimi onların eee qabağa getməsi istiqamətində bütün ə, fəaliyyətləri səfərbər ediblər və bu da nəticə itibara albetdə sahibkarlığın inkişafı, yəni iqtisadiyyatın lokomotivi olan sahibkarlığın inkişafı ölkə iqtisadiyyatının inkişafı deməkdir nəticə itibara ilə əhalinin həyat səviyyəsinin yaxşılaşması deməkdir. Və hesab edirəm ki, ə, bax ə, bu birlikdə ölkə başçısının qarşımıza qoyduğu bax bu hədəflər ki, ənənəvi bazarlarla bərabər yeni ixrac bazarlarına çıxış ə imkanları araşdırılsın, nail olunsun. Azərbaycan məhsulları bütün xarici bazarlarda deməli ön planlardan tanınsın, tanınsın, təbliğ edirsən, təbliğ edirsən və hesab edirəm ki, birlikdə biz bu bu hədəflərə nail olacağıq. Biz ötən bir də bir maraqlı bir nüansı müşahidə etdim, Məmməd müəllim. Artıq Azərbaycan sahibkarları ayrı-ayrı -ayr istiqamətlər üzrə. Məsəl üçün tərəvəşçilər, arıçılar, digər sahələr Bunlar bir assosiasiyalarda birləşməyə başladılar. Ümumiyyətlə ə, sahibkarların bir assosiasiyalarda birləşməsi ölkə iqtisadiyatında hansı kəmiyyət və keyfiyyət dəyişməsinə təsir edəcək? Yəni bütünlükdə Said müəllim çox düzgün qeyd etdi, mən də əlavə etmək istəyirəm ki, bu gün bu yeni mühitdə birinci ə, əsas strateji xətt dövlət-özel sektor tərəfdaşlığı. Yəni bu gün artıq ə, heç bir beləliklə bəlkə də 10 il bundan qabaq özəl sektoru artıq yəni bir özəlləşmənsənsə, bir mülkiyyəti varsa özün öz başına çayır qılmasan. Belə bir yanaşma var idi. Ancaq ki, tamam indi tamamilə köklü fərqli bir yanaşma var. Dövlət özəl sektor partnyoru. Dövlət özəl sektorun yanında olur, özəl sektoru döv dövlətin yanında olur. Yəni birgə fəaliyyət. Bu, bu bunu ana xətti, strateji xəttidir. Onunla barabər isə, yəni ki, artıq ə, sahibkarların biz bir rəqabətçi müddətdə sahibkarların sürətli inkişafı, savatının artırılması, yəni sahibkarlar düzgün idare olunsun, necə sahipçiler məlumatlansın, savatlansın, maalesef savatlansın. Ona göre de bunun da dünyada, sivil dünyada kəbul olmuş forması Belə bir ictimai qurum vardır. Bu gün Azərbaycan Sahibkarlar Konfederasiyası var və onun yəni, yəni onunla bə, bərabər hər sahəni təmsil edən e, müxtəlif sahə assosiasiyaları əvvəldən də var idi. Bu keçən il və ona qədər çox, çox sürətlə yarandı. Bura birbaşa da bu səhib iqtisadiyyat nazirinin fəaliyyətini xüsusi qeyd etmək olar ki, ayrıca fondçular assosiasiyası, ayrıca kəsil məhsulların emal assosiasiyası, şərəbsərlər assosiasiyası, e, e, arıcılıq assosiasiyası və belə çox saylı e, yarandı. Artıq bizim yəni bizlə əməkdaşı müqarisimizlə 70 o assosiasiya var. Burada da məqsəd nədir bilirsiniz ki, hər bir sahibkar artıq Azərbaycanda bilir ki, bu gün ancaq fiziki şəxs sahibkarlar 700 minə yuxarıdır, 100 minə yuxarısa hüquqi status var. Yəni 800 min sahibkarın fəaliyyətini əlaqələndirmək, koordinasiya etmək üçün mütləq bulan ictimai birliklərdə birləşməlidir ki, onlar da eyni zamanda təkcə konfederasiyanın əməkdaşıdır və konfederasiya ilə eyni vaxtda dövlətin bir tərəfdarı kimi mütəmadi bu barədə olan fikirlər ümülləşdirilir və mühafizə qurumları kom qarşısında kom kom kommunikasiyanı asanlaşdırır. Bəl, bir asanlaşdırır bir və bu da işin inkişafına böyük təsir edir, böyük kömək edir. Heç də təsadüd yox ki, son vaxtlar keçirilən bütün tədbirlərdə bu əsas rəhbərlik əsas şeydir. Bu bütünlüyə o sektor olan diqqətdir. Bu gün əgər biz istəyirsədiksə ki, şərabçılıq inkişaf edəsin, artıq şərabçılar assosiasiyası var. Onun nə problemi varsa da, işçi qaydada, görüşlərdə o müzakirə olunur və o, o demək olar ki, sonra bizə iqtisadiyyat nazirinə, lazım olarsa vergi nazirinə, maliyyə nazirinə və xəzər bankına və digər hökumətə müraciət olunur və məsələlər həll olunur. Və cəmi 4 ay ərzində 2 dəfə ölkə prezidenti görüş keçirib sahibkarlarla. Bu məncə eyni zamanda nazirlər sahibkarlarla üzbəüz oturaraq həm dialoqa, eyni zamanda onların suallarının cavablandırılması, bu vaxt itkisinin azalması ilə bərabər e, qanun, qanun layihələrində olan hər hansı bir sahibkarı qane etməyən sahə varsa, burada öz əksini tapır. Hər kəsən özü birbaşa həmin suallar qarşına qoyur və cavablarını alırlar. Digər bir tərəfə də qeyd etmək istəyirəm ki, baxın, ölkədə bu yaradılan müsbət şəraitdən sahibkarlar ə, yararlanması üçün tövsiyələrdən əlavə sahibkarın qarşısında duran əsas məsələ yeni iş yerlərinin açılmasıdır. Yəni nə qədər inova, innovativ ə, mexanizmlərdən biz istifadə ediriksə, biz o qədər yeni iş yerləri açırıq. Bunun arxasında Məmməd müəllim qeyd etdi: ə, Ayşqanın və İqtisadi İnkişaf Nazirliyinin sahibkara göstərdiyi kömək nəticəsində biz bir çox tədbirlər həyata keçiririk ki, həmin maşın və mexanizmlərdə işləmək üçün yeni nəsil yetişdirilsin. Bu bələdiyyələrin vasitəsilə orta məktəbdə oxuyan uşaqlar var ki, 9-11-ci sinifdə. Əlbəttə ki, bunların hamısı qurtardıqdan sonra ali məktəblərə deyil, orta təhsil məktəblərində də yararlananlar var. Bunların fabriklərə, zavodlara dəvət olunması, onların təcrübə keçməsi, ə, digər bir tərəfdən qeyri hökumət təşkilatları var. Məsələn də qadın biz deyirik sahibkarlığa mən bunu ə, göstərmək istəyirəm ki, ölkədə iqtisadiyyatın inkişaf etdirilməsi üçün qeyri hökumət təşkilatları eyni zamanda 100 qadın cəmiyyət yaradılıb. Qadın ə, ailə və qadın problemləri üzrə komitəmiz var. Bunların hamısı qadın sahibkarlığa o o qədər böyük dəstəkdir ki, qadın sahibkarlığı artıq məsələn də əvvəllər 50-60 iş yeri açırdısa, bunun üçün sevinirdi, ancaq artıq indi qadın sahibkarlarımız 200-400 iş yerlərinin açılacağı, orada qoyulan məqsədli olaraq sahibkarlığı inkişaf etdirməsi üçün böyük addımlar atırlar. Bu da ölkədə olan iqtisadi mühitin bu gözəl inkişafın nəticəsidir ki, sahibkar bundan ruhlanır. Bunun üçün biz ölkə prezidentinə, iqtisadiyyat nazirliyinə təşəkkür edirik ki, bu gündə bizə biz sahibkarlığa bu qədər diqqət ayırırlar. Səadət müəllim qeyd etmişdi, çıxışının əvvəlində bu liberalallaşdırma siyasətindən bağlı, məsələn Eldar müəllim, siz eks olaraq cavab verərdiniz, yəni siz idxal proseslərlə gündəli işləyən bir sahibkarsınız. Fəyata keçirilən bu islahatlar sizin fəaliyyətinizə necə əksini tapıbdı? Bu fəaliyyət bu həyata keçirilən bu islahatların bayaq da qeyd elədiyim kimi addım-addım biznes mühitünün yaxşılaşdırılmasının biz hər an, hər gün şahid oluruq. Bu yaxınlarda bizə müraciət edən İqtisadi İnkişaf Nazirliyinə Çox rahat, çox sadə formada ehtiyac olan, lazım olan bir sahələrə lisenzialarımızı aldıq. Bu bizə e, bu sahibkarlıq hüqumütünə e, olan dəstəyi, bu sahibkarlara olan dəstəyi bariz nümunəsi kimi gördük. Bununla yanaşı dövlət e, satın almalarında, tenderlərində iştirak edilməsində e, indiki olan e, şəffaflıq e, satın almalarda, dövlət satın almalarında bilavasitə və digərlərində olan şəffaflıq bizi çox sevindirir. Və bu hesab elirəm ki, ölkə iqtisadiyyatına, ölkəndə daha ə, uyğun, daha münasib ə, həm keyfiyyət baxımından, həm qiymət baxımından, həm iqtisadi qənaət baxımından ə, daha uyğun podratçıların, daha uyğun iş ə, görən sahibkarların iş prosesinə qoşulmalarına çox böyük şərait və imkan yaradadı. Əlavə elə məsləhətirdim ki, bu gün artıq bilirsiniz ki Ə, yəni dünyanın hər bir yerində olduğu kimi olduğu kimi ölkəmizdə də elektron xidmətlərin sayı artırılır. Yəni virtual ö, ö, aləmin imkanlarından istifadə olunur. Dövlə dövlət göstərilən dövlət xidmətləri elektronlaşdırılır. Yəni bunun da əsas məqsədi yenə yəni, vətəndaş məmnunluğunun təmin edilməsi, məmur-vətəndaş təmasının minimum endirilməsi. Xüsusilə ö, yəni bu lisenziyalaşdırma sahəsində elektronlaş elektronlaşdırılmış xidmətlərin göstərilməsi. Əlbəttə bu iş adamlarının ə, həm vaxt vaxtı sin azalmasına, həm onların əlavə ə, xərc, xərcinin azalmasına. Onların ə, belə deyək, onlara onların rastlaşdıqları prosedurların sayının azaldılmasına gətirib çıxadır ki, əlbəttə nəticə itibarı bu da onların istehsalladığı məhsulların maya dəyərinə ə, müsbət təsir edir. Yəni maya dərində həmin o pay aşağı düşür və bu da əlbəttə onların rəqabət qabiliyyətliyini artırır. Yəni bəs bu islahatlar bizim belə xərc çıxmalarımıza necə təsir göstərir? Əlbəttə bu dünyada bir neçə maliyyə qurumlarının hesabatları hər il dərci olunur ki, bu da həmin hesabatlarda ə, xüsusilə ə, mən Dünya Bankının Doing Business hesabatını qeyd etmək istəyirəm ki, hər il bu dərəcə olunmur bəzən 189 ölkə arasında, bəzən 190 ölkə arasında bu araşdırmalar aparılır və həmin ölkələrdə biznes mühitinin rahatlığı, əlverişliyi, əlçatanlığı araşdırılır analoji olaraq digər ölkələrlə və ölkəmizdə də deməli biznesin qeydiyyatından başlamış burada müxtəlif sahələr deməli nəzərə alınır, xüsusilə elektrik enerjisinə qoşulma, tikinti icazələrin alınması, əmlak hüquqlarının qorunması, idxal cəmiyyətların asanlığı, bundan başqa deməli müqavilələrin icrası və biznesin başlanmasına qədər deməli bütün bu sahələr üzrə qiymətləndirmə aparılır və ölkəyə yekun bir bal verilir. Burada etalon qanunvericiliyə yaxınlıq indeksi hesablanır və ölkəyə bal verilir və ölkəmiz də bu sonuncu biznes ishabatında 190 ölkə arasında 65-ci yerdə qərarlaşmışdı. Eyni zamanda Dünya İqtisadi Forumunun hər il dərəcələdiyi, deməli qlo qlobal rəqabət qabiliyyətlik hesabatında da e, qeyd etdiyim kimi e, deməli e, biznes mühitinə dair göstəricilərlə yanaşı digər iqtisadi göstəricilər də orada e, təhlil olunur və ölkəmiz 138 ölkə arasında son hesabatda 37-ci yerdə qərarlaşmışdır. Yəni bütün bu e, hesabatlar da Hesabatlarda qeyd olunan məsələlər də bir daha ölkəmizə həyata keçirilən islahatların düzgün istiqamətdə olduğunu göstərir və bunlar ə, yüksək qiymətləndirilir. Təşəkkür edirəm, təşəkkür edirəm hər birinizə studiyamıza gəldiyinizə görə bir daha sizi sahibkarlar günü münasibəti ilə təbrik edirik, sizə fəaliyyətinizdə yeni uğurlar arzulayırıq. Tamaşaçılara isə bir daha xatırladım ki, bu günləri studiyamızın qonaqları İqtisadiyyat Nazirinin müavini Said Məmmədov, Azərbaycan Sahibkarlar Konfederasiyasının sədri Məmməd Musayev Ey nizama sahibkarlar Səkinə Babayeva və Eldar Suvarova idi. Biz onlarla Azərbaycan da sahibkarlığın inkişafı barədə söhbət etdik. Sağ olun.